Dostlar, 2021'nin 2 Mart'ında saytlarda belə bir məlumat yayılmışdı ki, İsmailiyədə daha bir Qarabağ veteranı yüksək vəzifəyə təyin olunub. Xatırlayırsınızmı bu adamı? Qarabağ veteranı. Baxın dostlar, bu adam görün kimdir. O vaxt belə təmtərağını bunu təbliğ edirdilər. İsmailli rayon icra hakimiyyəti başçısının müvafiq sərəncaminə əsasən Süleymanov Əlişir Muxibbi oğlu rayon icra hakimiyyəti başçısının İsmailli şəhər inzibati ərazi dairəsi üzrə nümayəndəsi vəzifəsinə təyin edilib. Bu məlumat getmişdi 2021-ci ildə. Və İsmailidə əməliyyat vəzifəli şəxslər saxlanıldı. Bu məlumatda gedibdi 4 sentyabr 2024-cü ildə. Baş prokuror yanında korrupsiya qarşı mübarizə baş idarəsində əməkdaşları İsmaili rayonunda əməliyyat keçirib. Təbii ki, bu katolu atanları adətən bunu tuturlar. Əsas cinayətkar, hamısı cinayətkar olsa tutsan da tutulanda fərq edəməz. Bilirsiniz ki, Ələn Ağayev 200 min dollar rüşvət alan, rüşvət olub cinayətkarın biridir özü. Fark var, orada da gözünüzdə qarşıma deyən yoxdur. Baş prokuror Kamran Əliyevdən bir yerə şərikdilə, cinayətkardırlar. Buna gövdə İsmaildə cinayətkar tuturlar, amma hər halda cinayətkar tuturlar, fərq eləməz. Qafqazın info Bakı Vaxt Azərbaycanda xəbər verir ki, əməliyyat çərçivəsində bələdiyyə və icra hakimiyyətinin vəzifəli şəxslərinin saxlandığı bildirilir, dostlar. Saxlanılanlar arasında İsmaili şəhər inzibati ərazi dairəsi icra nümayəndəsi Əlişir Süleymanov. Siz Əlişir Süleymanovu tanıyırsınız yoxsa yox? Tanımışsa mən onu tanıdaram. Çox gözəl, Allah razı olsun. Mikrofon səsini verməyə ehtiyac yoxdur. Onun səsi... Siz mərkəzdə duran qəhrəman tanıdığınızda Hikmət Həsənov. Dostlar, bu şeylə təsadüfü deyil. Bu bir bandadır, hər yerə sızıblar, bir-birini müdafiə edir ya, bir-birinin bir arxasında dura-dura, dövlətimizə keçiriblər. Onsuz da yetərli çıxır. Sadəcə olaraq, bizim generallarımız o qədər mədəni, o qədər səviyyəli generallarımız var ki, məni kimi, patpolkovnik kimi ucadan danışmaq istəmirlər. Onlar yerinə qoyun, mənə danışaram. İcadə verirsiniz, cənab general? Düz deyil, o qədər mədəni idi ki, lom soxurdu da, misal üçün, deyək ki, beton plitə soxmuyubdu bizə. Lom soxub, məsələn, bel sağı soxub, köklər ağazı soxmuyub, çinər ağazı soxmuyub Azərbaycan əsgərində. Çox mədəni dağı Hikmət Həsənov. Çox mədənidir. Allah sizə ömür versin. Əlbəttə ki, çox sizdən xahiş edirəm. Sıradan, çox xahiş edirəm, diqqətli olun. Sıradan bir insan olaraq qarşılamayın bu insanları. Bu qarşımızda duran insanlar Azərbaycanımızın qaymaqları gerçək hərbiçiləridir. Başa düşdü dostlarım, bu qaydada danışa-danışa, təbliğ eləyə-eləyə, onu buna mənə bağışlayıb, girə-girə, gəlib olur vəzifədə, söküb daha da milləti rüşvət alır, utanmadan, qızarmadan rüşvət alır, səndən məndən rüşvət alır, sənin mənim balamın boğazından dartır, çörəyən alırək kişilər. Başa düşürsünüz nə, bir qrup adam, bir mənim qohumum, bir sənin qohumum, Azərbaycanlı deyil bu hamısı. Bunlar hamısı Azərbaycan vətəndaşlarıdır. Xəzərə təhmədə, utanmadan, qorxmadan, çəkinmədən rüşvət alırlar. Bizi soğururlar. Gözümüz içində baxa-baxa. Biz də peyklərə verib gözləyirik. Dağıdın biz, dağıdın bizi. Sonra da 9 yaşlı qızımızı gecə saat 12-də aparan 3 saat saxlayın polisdə. 92-ci ildə ac yalın olaraq vətən deyə keşikdə duran şəxslər məhz hal-hazda sizin qarşınızdadırlar. Yalan deyə şərəfsizdə gözün içində qədər. 92-ci ildə vətənin keşikdə duranlar it zülmü çəkirlər bu dəqiqə. Mənim qardaşım kimi haqqı taptalanlı dünyasını dəyişdi. Barası şəhid oldu. Hamımız döyüşdü. Hamın haqqı taptalanıbdı. Yenici Qarabağ döyüşünə iştirak edənlərin hamısının haqqı taptalanıb, heç bir haqqı verilməyibdir. Bu da Heydər Əliyevin dostlar. Baxın, qaziləri parçalamaq üçün bir metoduydu. Mənə qədər və məndən sonra. Bugün də qazilər 15 təşkilatda formalaşıblar. Bir dənə təşkilat olmalıdır, bir təşkilat. Bütün qazilər yıxışmalıdır ora. Bəni bir sabah Azərbaycan Xalq Parlamentinə işləyir ki, qazilərin nümayəndəsini seçsək. Onu kim seçsək? Hansı təşkilə seçsək?
Hansı təşkilatda nümayəndə gəlməli? 10 dənə təşkilat yaradıblar. Bunlar isə peysərlən yoğunada bunlar hamısı 2017-ci ildə tərtər qətliamında iştirak edən cinayətkarlardır hamısı. Qoy alqışlayın bula qardaşlarımızı bizim. Bayaq Elnur qardaşım bir söz dedi ki, Əlişir olan yerdə, yox qardaşım, sən elə bir təqdimat etdin ki, o təqdimatdan sonra sadəcə olaraq danışmaq lazımdır. Sən nə xoşbəxt balasan ki, sənin belə əmirlərin var. İnsanın bir əmisi olar, insanın iki əmisi olar. İnsanın on əmisi... Yeyib qudruplar, araqdan vurublar, lomdan da soğublar bizə. Kəf çəkilir bizə. İnsanın yüz əmisi olar mı? Olmaz. Bu ancaq hərbiçilər olar. Sənə qurban olaram. Balalarımızı arzuladığım planımız sənə arzuluyor qardaşım. Belə böyrə-böyrə gedib oturub İsmailidə rüşvət yığırdı. Bəzən deyirik ki, bizim qanımıza işləyib. Bizim qanımıza nə işləyib? Bəli, bizim qanımıza qeyrət işləyib. Bizim qanımıza kişili işləyib. Sizin qanınıza it qanı, namussuzluq işləyib. Sizin kişili, nəcəsədlə qeyrədə ki. Siz alçaq adamlar sanmınız. Siz hamınız namuslu gedərsiniz. Tərtərdə cinayət törədənlər cəsarətdən, kilikdən, mərdikdən, mənlikdən, ləyəqətdən danışa bilməzlər. Bizim qanımıza vətənpərvərlik işləyib. İşləyirsiniz dostlar. Vətənpərvərlik adı altında rüşvət yığıb dövlətçiliyi çökdürən gedələr, tərtər cinayətini törədən gedələr, toylarda belə boy verirlər.